Salam dostlar, necəsiz? İnşallah yaxşısınız. Biz də şükür yaxşıyıq. Yemək bişirəcəm gülçələmi. Doğramışam, təmizləmişəm, yumuşam. Belə su doldurub qoymuşdum, suda qalmışdı biraz. İndi bunu nə edəcəm? Mən həmişə elə bişirirəm. Gülçələmi elə dadlı olur. Bizim üçün ağız dadımıza onda uyğundur. Qaynadacam. Qaynadıram bir biraz çox az da o iyisi geçsin deyə bir burum qaynadıram. Ondan sonra çox az yağda belə no qızartmıram da, həm qızardırım, həm qızartmıram belə biraz bir tavlayıram. İçində də bir iki diş sarımsaq da atanda da qəşəng olur, atmasaz da olar. Yanına da sarımsaq qatıq, ya sadəcə qatıq, ya da prosta belə yeyə bilərsiniz. O da sümüklərdir. Üstünə çıxadacağım biraz ətini. Yanında ət olsun. Yağ çox az təkirəm. Ki sırf yani, tavada yapışmasın deyə. Qaynatdım bunları. Sarımsak, diş sarımsak belə içine doğrayanlar bir yerde pişsinler, kızarsınlar. Biraz qanatı qaldı. Magazinə çıxmışam. Bunu gördüm maqnetdə. Bilmirəm bu firmanı kim istifadə edib, kim bilir. Məsələn bu şüşəsiləndir, bu yağ, yağ təmizləyəndir. Belə. Xalqın küçünəsində axtarırdım elə. Heçə vaxt idi. Amma qiymət də bahadır. Güya hələ 45% skitkadır. Burada da böyükləri var. Belə baxanda. Ha, bunlar uje parça üçündür. Ha, stirka yumaq üçündür. Bunlar şuna parşok kimidirlər. Maraqlıdır. Üstündə də öz bezləri var. Bilmirəm, açılır, baxmaq olur, yox, bağlıdır. Bilmirəm. Almıram, risk eləmirəm. Niyəsə belə bahalıqda bir şeyə. Bunu eko şeydir, dərmanlardır, yəni ziyansız dərmanlardır. Magazindən gəldim. Sibirski Zdarovya'dan özümə vitamin zakaz eləmişdi. Telefonda çıxam. Zdarovya'dan. Vitamin deyəndə bir dənəsi vitamindir, maqnezumdur. Karotkaları maşallah elə böyük olmuşdur. Deyirsən bəlkə içi doludur. Yəni özüm zakaz eləməsəm sevinərəm ki, nəsə içi dolu bir şey gəlib mənə. Kağızlar doldururlar. Yəni bunu niyə bunların bir balaca karotkaları yoxdur? Mən bilirəm. Maqnezum. Yəni, mən öz orqanizmamda bilmirəm, çox pis isə olsa da, maqnezumu ehtiyacı olduğunu daha çox fikirləşirəm ki, yəni orqanizmamın buna daha çox ehtiyacı var. Bir də belə bir dərman, dərman mı deyim, bu da vitamin mi deyim, biraz belə sakitləşdirici, nəmə axı, belə bir şeydir, günlük kapsulalardır içində. Nəsə, bilmirəm, bunu da özümə lazımlı bildim, ehtiyac bildim. Onun görə zakaz elədim bu aralar. Stres, nə bilmə axı, həyəcan, panik atak, belə stres falan çox. Nə bilim, zakaz elədim, inşallah xeyrin görürəm.
Yəqin ki, mən belə başlaşam ki, ikisini səhər birinə axşam hansı sərəncləri ilə de bunları oxumaq lazımdır. Ondan sonra qəbul eləyəcəm. Maqnezium da bilirəm ki, gündə 3 dəfə idi. Bundan içmişəm. Bu sinir, stres bu şeylər üçün yəni dərmanlar da həmişə maqnezium da məsləhət görürlər də. Hə, maqnezium əskikliyindən də olur da. Yəni kefsizlik, stres, əsəb. Mən yaxşı baxdım. Bunun da tərkibində maqnezium var. Yəqin ki, mən böyük ehtimal bu maqnezumumu içməyəcəm indi. Yəni qatıb qarışdırmayayım. Bir dənə bunu qəbul eləyərəm. Bitər. Ondan sonra o maqnezuma davam edərəm. O da belə qoruyar da. Stabil saxlayar. Laklarımı silmeyeceğim. Dırnaqlarım kırmızıdır. Baxmayın ona. Neçə qat silsəm də dırnaqlarım dibindən getmədi kırmızısı. İçmək lazımdır bir paçkanı. Yəni deməli gündə bir dəfəni bunların hamısını udacaq. 4 dənəsi. Mən elə fikirləşdim ki 3 dənəsi bir rəngdir. Bir dənəsi başqa rəngdir. Yəqin ki dedim belə ki səhər axşam belə içəcəm. Çünki Orxana bir dənə vitamin zakaz eləmişdim. O helə idi. Vitaminimi içdim. Hamısını birden içdim bilmem. Üstündə qarabqazın üzerinde elə yazılıbdır. Aslında dərziyə getmişdim. Mənim bir yaşıl oyumam var idi. Nişana da bir dənə nişana giymişdim. Gülşen kızın nişanına. Onu istedim kestirəm. Belə toya çağırıblar. Bilmem bəlkə toya getdik. Fikirləşdim. Aslında o tohumumu giymək istedim. O tohumu bir dəfə giymişəm. Çox bəyənirəm deyə istəyirdim bir dəri geyinəm. Ama sonra nəsə fikrimi dəyişdim. Dedim, bəlkə bu platyanı uzun halda da yox. Belə kəstirəm. Bir qısa, bir sadə, bir günlük don kimi. Onu geyinim. El də tanıdığımız adam deyil. Yəni, Orxan tanıyır. Belə, onun toydu. İnşallah da Allah həmişə toy qismət eləsin. Sağlıq, salamatçılıq qismət eləsin. Bəlkə ora getdik, dediyim kimi istəyirdim kəstirəm, dərzi ilə ölçürdü, biçirdim, dedim biraz ətəyini belə balıq formasında istəyirdim, elətdirəm. Nəsə düzün desəm, qaldırdım belə yuxarıya tutdum, nəsə ürəncə olmadı duruşuğu. Dedim bəlkə titrəndən sonra yaxşı durar. Amma ölçdü, nəsə pulunu deyəndə min rubl eləmi dedi. Nəsə bilmirəm, fikirləşdim düz deyin deyə, ucuzdur çox yerə baxanda, yəni elə də baxa deyil, amma niyə bilmirəm, orada elə fikrimi dəyişdim. Əslində, düm kəsməyinə 600 dedi, ondan sonra kənarlarını dedim biraz yığsın, onda da ucu biraz qalxdı, düm təhlə hər tikişinə 300-300 belə-belə artırdı. Nəsə dedim ki, lazım dəyər. Çünki siz o boyda pulu verib də sonra peşman da olmaq istəmədim. Çünki fikirləşdim ki, birdən ürəyim istəyən kimi olmaz. Ona görə qaldım belə. Belə. Əslində bunun alt prokladkasını özüm də kəsib modelini dəyişə bilərəm. Fikirləşəm, eləyim, eləyim. Sizlə danışırdım dəli kimi. Durdum, getdim. Dedim, bir gedim, baxım, görüm, onu kəsə bilərəm, kəsə bilmərəm, necə olar. Elə qaçını aldım əlmə, kəstim, nə ölçmədim, nə pitmədim, yəni təxmini kəstim, yaxşı bir balada. Hələ öz fikrimdə deyirdim, bəlkə dizdən aşağı kəsirəm, qatlayıb dikərəm də, biraz artıq olar, ebri çox da əsri olmasa. Yaxşı, çox qısa kəsməmişəm, roğunu dizimdən olubdu, yəni geyindim, üstünün küpürü qaldı. Yəni o model, o qədər platyalar var düzdə, elə də indi modda olmasa da nə əlimizdə olan oydu. Götürdüm, kəstim, dedim ən azından geyinsəm, heç olmasa elə geyinim, bir dəfə də dəyişlik olsun, elə olsun. Yəni əslində o platyanı, donu heç iki dəfə geyinmişəm. Bir dəfə qardaşımın toyunda 6-7 il bundan qabaq, bir dəfə də Gülşən qızın nişanında geyinmişdim. Belə, əslində belə də geyinmək olardı, güya. Nə olacaq, amma dəyişlik olsun dedim, kəstim. Az ondan özümə naruşnik zakaz eləmişdim, o da gəldi. Özümün varım idi, çoxdan idi, onda Orxan idi.
işlədirdim. Çox tez zaryatkası ölürdü. Heç elə də nəsə ürəyim də deyildi səs keyfiyyəti. Nəsə az ondan bir axtarış elədim. Bu çıxdı qabağıma. Skit qaydı endirimlə 700 rublə. Olur mu plonkasını? İçində zaryatka şunuru. Elə var. Vakumludur. Ben bunları içiyormuştum. Bunlar onda olmayanım olsun. İçdiyse olsun, o gün nene kadar zarjat elədim. Sonra bir kulağı bir daha bir dakika işlerdi, sonra söndü. El ondan sonra bunu zakaz elədim. Ama bak da pro böyle başlıyor, içdiyse götürürüz. Onda olarsan bundan sonra bir tanesini alsan bundan olur. Şimdi bunları ben takım yerine. Çünkü zaryatkası var. Vav, yandı. 89% zaryatkası var. Öyle bakanda doludur. Hiç takmağa ihtiyaç yok zaryatka. Koşum telefonunu görüm. Xiaomi. Gördüm. Bu elə bir ki, həm özü zaryatka olunur, yığılır və bu da powerbankdır. Görürsünüz, zınar şıqıq birini qoymuşam qulağıma. Birində 80 neçədir, birində də 70 neçədir. Burada da zaryat olunur. Yəni powerbankdır, özü powerbankdır. Modeli maraqlı olsa, göstərim, görüm hanı. Karapasındaydı. Deyəkəm. F9'du. Böyle bir şeydi. Yani isteseniz bakın buradan götürün. Yani sonra olmayacak. Sonra özü bilmeyeceğim hiç nerede. Ama böyle kulaklık hiç rahat değil. Neyse düşür kulağımdan. O birisi biraz uzunuydu. Normal hepsimize biraz tuturdu kulağımı. İndi başa düşdüm. Bu powerbank öz powerbankın öz faizi azalır getdikcə. Deməli bunlar yığır. Bunların deməncə heç yoxdur zaryatkası. Burada tam yığsın, powerbank boşalsın. Sonra powerbankı qoyaram. Keks qabında çörək bişirəm. Şişibdi. Hər sanki axşam deyişiz yeməyəcəm. Uşaqlar da yeyibdi. Çünki bilmədim, dedim bir dən görməsi çörək. Əvvəldən xəmiri qoydum, onu da uşaqlar yedir. Дальше. Могу ли я? Вот знаю, где Тибет, вот. Вот. Куби.